Sadiq Şahin oğlu Bağırzadə 2002-ci il aprelin 15-də Astaranın Nərçivan qəsəbəsində doğulub. 2008-ci ildə şəhid Natiq Kərimov adına Astara rayon Nərçivan qəsəbəsinin 3 nömrəli tam orta məktəbinin 1-ci sinfinə gedib. Evin tək oğlu olan Sadiq 2019-cu ildə məktəbi bitirib. Kiçik yaşlarından boksla məşğul olub. Ermənilərin Qarabağda törətdiyi vəhşilikləri görən Sadiq daim qisas eşqi ilə yaşayıb. Şəhidimiz boks üzrə Azərbaycan komandasının üzvü olub. İdman karyerasında medallar qazanıb və diplomla təltif edilib, Respublika birincisi olub. 2020-ci ildə həqiqi hərbi xidmətə yollanıb və xüsusi təyinatlı qüvvələrin tərkibində qulluq edib. Sentyabrın 27-sində başlanan vətən müharibəsində şücaəti ilə seçilib. Qrovdağ yüksəkliyinin azad edilməsi uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərib, xeyli düşmən əskərini məhv edib. Sentyabrın 30-da düşmən gülləsinə tuş gələrək şəhidlik zirvəsinə yüksəlib. Döyüş yoldaşları Sadiq Bağırzadəyə döyüşlərdə göstərdiyi qəhrəmanlığına görə Qrov Aslanı ləqəbini verib. Hüseyn, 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 Hüseyn.